Belarusun cənubunda birgə təlimlərdə iştirak etmək üçün Rusiyadan ölkəmizə qoşun yeridilməsi prosesi plana uyğun olaraq davam edir. Bu barədə Minskdə səfərdə olan Rusiyanın müdafiə naziri Sergey Şoygu ilə görüşündə Belarus prezidenti Aleksandr Lukaşenko bildirib. Putinlə təlimlərin keçirilməsi məsələsini müzakirə etdiyini xatırladan Lukaşenko əlavə edib ki, Belarus bundan sonra da Rusiyadan manevrlərdə iştirak edəcək texnika almağa davam etməyi planlaşdırır. Bu səbəbdən prezidentin fikrincə bu texnikadan istifadə etməyi öyrənmək çox vacibdir. Görüşdə iki ölkə arasındakı münasibətlərlə yanaşı, Ukrayna ətrafında cərəyan edən proseslər də müzakirə olunub. Qeyd edək ki, fevralın 10-undan 20-sinədək Rusiya Belarusda hərbi aviasiya və S-400 Zenit raket kompleksinin iştirakı ilə İttifaq Qətiyyəti 2022 adı altında hərbi təlimlər keçirəcək. Xatırladaq ki, KTMT-nin baş katibi Stanislav Zas Rusiya-Belarus birgə təlimlərinin müdafiə xarakteri daşıdığını və bu məsələnin iki dövlətin daxili işi olduğunu qeyd etmişdi.